Avropa Şurası Parlament Assambleyasında mövcud olan dözülməz irqçilik, Azərbaycanofobiya və İslamofobiya mühiti fonunda Azərbaycan nümayəndə heyəti Avropa Şurası Parlament Assambleyası ilə əməkdaşlığı və təşkilatda iştiraklarını qeyri-müəyyən müddətə dayandırmaq qərarına gəlib. Bu fikirləri Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin bəyanatında yer alıb. Daha ətraflı məlumatı isə bizə hazırda Strasburqda olan hüquq müdafiəçisi Əhməd Şahidov çatdıracaq. Əhməd Bey salam, hər vaxtınız xeyirli olsun. Birbaşa sualıma keçmək istərdim Əhməd Bey. Bu qərarın verilməsinə səbəb nə oldu? Bununla bağlı sizdən eşitmək istərdik. Söz sizdədir. İzləyicilərini. Az öncə arxamda yerləşən tabloda Azərbaycan nümayəndə heyəti Aşvadan ayrılmağı ilə bağlı, Aşva ilə əməkdaşlığı qeyri-müəyyən müddətə qədər dayandırmaqla bağlı ayaqüstü mətbuat konfransı keçirdi və mətbuat konfransı zamanı nümayəndə heyətimizin sədri Millət Vəkili Səməd Seyidov Azərbaycanın müstəqil hüquqi dövlət olduğunu və 2001-ci ildə Aşvaya üzvlüyə qəbul olunarkən bu qarşılıqlı hörmət və izzət prinsipləri əsasında əməkdaşlıq edəcəyini, lakin son 20 il ərzində Azərbaycanın ən böyük tarixi siyasi məsələsi olan Qarabağ məsələsinə ikili standartlar və Azərbaycanofobiya, İslamofobiyanın Aşva iclaslarında hökmran olduğunu və bugünkü qərarın Azərbaycan tərəfindən əsla qəbul edilmədiyini, qərəzli olduğunu bildirərək Azərbaycan nümayəndə heyətini Aşva ilə əməkdaşlığı qeyri-müəyyən müddətə dayandırdığını elan elədi. Bu dəqiqələrdə Aşbanın monitoring komitəsi Azərbaycanla bağlı qərarını açıqlamaqdadır və Azərbaycan nümayəndə heyəti 12 ay müddətinə Aşbanın iclaslarından uzaqlaşdırılır və qış sessiyasının ilk günündə 22 yanvar tarixində Almaniyadan olan Avropalı deputat Frank Schwabe Azərbaycanda güya insan haqlarının pozulduğunu, Qarabağda ermənilərin etnik təmizləməyə məruz qaldıqlarını və ən gülməlisi də 7 fevral seçkilərinə Aşbanın dəvət edilmədiyini səbəb göstərərək, bəhanə göstərərək Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin qəbul edilməməsi təklifində bulundu və bugün 24 yanvar tarixində Aşba Monitoring Komitəsi bu məsələyə baxıldı və Fransanın, Almaniyanın təsiri ilə Azərbaycan əleyhinə bir qərar çıxarıldı. Bu qərara əsasən Azərbaycan nümayəndə heyəti qarşıdakı 12 ay ərzində Aşba iclaslarından kənarda tutulacaq. Azərbaycan nümayəndə heyətinin üzvləri Aşva iclaslarına qatıla bilməyəcək, çıxış edə bilməyəcək və səs vermədə iştirak edə bilməyəcək. Bu qərarın elan olunmasından əvvəl Azərbaycan nümayəndə heyəti Azərbaycanofobiya və İslamofobiyanın hökmran olduğu Aşvadan qeyri-müəyyən müddətə ayrıldıqlarını və dolayısıyla Aşva ilə əməkdaşlıq etməyəcəyini elan edərək salonu tərk elədilər, binanı tərk elədilər. Aşbada bu Azərbaycana qarşı qərəzli münasibət əslində Fransanın sifarişidir deyə bilərik. Hər nə qədər Almaniyalı deputatın təşəbbüsü ilə irəli sürülsə də, Fransa son aylar Azərbaycana bir düşmən münasibəti davam etdirməkdədir və Aşbada nəzərə alsaq ki, Fransa və Almaniya nümayəndə heyətləri sadəcə ən böyük nümayəndə heyətidir. Bundan başqa Fransanın təsiri Aşbada çox böyükdür. Avropa Şurası Parlament Assambleyası həm məkan olaraq Fransada yerləşir, həm də siyasi cəhətdən rəsmi Parisin təsiri altındadır. Bu baxımdan Azərbaycana qarşı çıxarılan bu qərar heç də Avropanın Azərbaycana münasibəti deyil, Fransanın rəsmi Bakıya, Azərbaycana qarşı düşmən münasibətinin bir davamıdır. Bundan Azərbaycan nəsə itirəcəkmi? Əslində bu ən çox müzakirə olunur. Heç bir şey itirməyəcək açıqcası. Bu mənim subyektiv fikrimdir, amma həm də ədalətli düşünsə, hüquqi bir təsiri, mexanizmi yoxdur bu qərarın. Çünki 2001-ci ildə Azərbaycan Avropa Şurası Parlament Assambleyasına üzv qəbul olunarkən ən böyük ümidimiz Qarabağ münaqişəsinin Avropa Şurasında qaldırılması, gündəmə gətirilməsi və Ermənistanın işğalçı siyasətinin ifşa edilməsidir. Nə yazık ki, son 20 ildə işğalçı Ermənistana qarşı heç bir sərt bəyanat, açıqlama, etiraz məktubu və ya bugün Azərbaycanın uzaqlaşdırılması ilə bağlı qərar Ermənistana münasibətdə çıxarılmadı və bu da Avropa Şurasının bir xristiyan həmrəyliyi təşkilatını olduğunu və xüsusən də türk-müsəlman ölkələrinə qarşı qərəzli münasibət göstərdiyini bir daha göstərir. Azərbaycan bu qərardan itirmir, itirən Avropa Şurası olacaq.
Avrupa Şurası Parlament Asambleyası olacak. Azerbaycan'ın timsalında üzülü hakkı ödeyen güçlü bir devleti itirecek. Diğer Bəli, taraftan teşekkür ederim. Azerbaycan'ın enerji təchizatını nəzərə alsaq, Əhməd Avrupa bəy, ölkələri teşekkür ederim. Teşekkür ederim. Üzürlü sayın, vaxtımız məhduddur. Teşekkür ederim ve bir daha nəzərinizə çatdırım ki, bizimle Strasburg'dan birbaşa canlı bağlantıda hüquq müdafiəçisi Əhməd Şahidov idi. Devam edirik.